Xəbər keçməzdən öncə kanala abunə olub like etməyi unutmayasınız. Yazıcı Anarın Azərbaycan Yazıçılar Birliğinin 13-cü qurultayında yenidən birliyin sədri seçilməsi dəvaya səbəb olub. Gənc yazarlar Anara etiraz ediblər. Onlar uzun müddət bu postluqdan yazçının yenidən sədrləşilməsinin ədalətli olmadığını deyiblər. Dəvaya səbəb şairlər Emil Rəsimovlu və Fuad Cəfərlinin Azərbaycan Yazıçılar Birliyinə Sadəliyinə namizətlərinə səsə qoyulmaması oldu. Sədarət onların namizətlərinin səsə qoyulmaması nə qurulta iştirakçılarının anarıd dəstəkləməsi ilə izah edib. Bu isə gənclərin etirazı ilə qarşılandı. Onlar seçkinin düzgün keçirilmədiyini və nəticələrin qanunsuz olduğunu bildirliblər. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyinin tabelindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən oktyabr ayının bütün muavinət, təqaüd və ünvanlı dövlət sosial yardımları da bu gün ödənilib. Bu barədə Dövlət Sosial Müdafiə Fondu məlumat verir. Vətəndaşlar bu sosial ödənişlərini onlara verilmiş kartlar vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Bundan əvvəl isə oktyobrun 7-sində Bakı və Sumqayıt şəhərləri, Abşeron rayonu, oktyobrun 14-ünda isə ölkəmizin digər bölgələri üzrə pensiyalar, o cümlədən güzəştli şərtlərlə təyin edilmiş pensiyalar ödənilib. Beləliklə bütün sosial təminat növləri üzrə oktyabr ayının ödənişləri bu gün yaxınlaşıb. Ehtiyac meyarı və yaşayış minimumunun bərabərləşdirilməsi vacibdir. Çünki ehtiyac meyarı ünvanlı sosial yardıma müraciət zamanı nəzərə alınır və yardımın məbləği buna səsəmləşdirilir. Xəzər xəbər xəbər verir ki, bunu Milli Məclisin üzvü Vüqar Bayramov deyib. Onun sözlərinə görə, e, məsələn, ailədə 5 nəfər varsa, bu zaman ailədəki 5 nəfərin xərci ehtiyac meyarına vurulur. Növbətil üçün bu məbləğ 246 manatdır və bu zaman 5246-ya vurulacaq. Və həmin ailənin gəliri ehtiyac meyarından çıxır və qalan fərq dövlət tərəfindən ödənilir. Bu baxımdan gəlir dəyişmirsə, ehtiyac meyarını nə qədər artarsa, fərq o qədər də böyüyür. Nəticədə ünvanlı sosial yardımda ailənin ödənilən vəsaitin həcmində artım olur. Rüqər Bayramov qeyd edib ki, ehtiyac meyarı və yaşayış minimumunun bərabərləşdirilməsi daha həssas qrupların daha böyük məbləğdə yardım almasına şərait yaradacaq. Bu fakt onu göstərir ki, Hökümlerin 23-cü ildə ünvanlı sosial yardım çərçivəsində ailələrə ödənilən vəsaitin həcmində artımlar müşahidə olunacaq. Azərbaycan prezidenti İlham Əliyev, Rusiya prezidenti Vladimir Putin və Ermənistan baş naziri Nikol Paşinyanın üçtərəfli görüşü oktyobrun 31-də Sotş şəhərində keçiriləcək. Sputnik Ermənistan xəbər verir ki, bunu Ermənistan parlamentinin spikeri Alen Simonyan yerli jurnalistlərə açıqlamasında deyib. O deyib ki, Ermənistan baş naziri Nikol Paşinyan oktyobrun 31-də Rusiya prezidenti Vladimir Putin və Azərbaycan prezidenti İlham Əliyevlə görüşmək üçün Sotsiyə yola düşəcək. Bəli, məlumatıma görə baş nazir Sotsiyə gedəcək. Düşünürəm ki, görüş baş tutacaq deyə Simonyan bildirib. Xatırladaq ki, Rusiya prezidenti Vladimir Putin, Ermənistan baş naziri Nikol Paşinyan və Azərbaycan prezidenti İlham Əliyevi Rusiyada üst-tərəfli görüşə dəvət etmişdi. Yaşa görə müavinət. Şəxslər namə pensiyası hüququ olmadıqda və işləmədikdə Əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanunun 7-ci vəsaitləmə edilmiş yaş həddinə çatdıqda onlar sosial müəmimət ala bilərlər. 63 yaşına çatmış kişilər və 60 yaşına çatmış qadınlar kişilərin yaş həddi 2017-ci ilin yanvarından başlayaraq 2021-ci ilin yanvarınadək, qadınların yaş həddi isə 2017-ci il ilin yanvarından başlayaraq 2027-ci il ilin yanvarınadək hər il 6 ay artılmaqla 5 və daha çox uşaqı doğub onları 8 yaşına qədər tərbiyə etmiş qadınların yaş həddi hər uşağa görə 1 il azaldılmaqla sağlamlıq imkanları məhdud uşağını 8 yaşına dəy tərbiyə etmiş anaların yaşaddı 5 il azaldılmaqla ana vəfat etdiyinə və ya ana ilə nikah qitan verildiyinə yaxud ana-valdənin hüququndan məhrum edildiyinə görə 5 və daha çox uşağa növbətən nikah bağlamadan tək başına 8 yaşına dəy böyüdən ataların və belə 5 və daha çox uşağı övladlara götürüb tək başına 8 yaşına dəy böyüdən ataların həmçinin 5 və daha çox uşağa 8 yaşına dəy böyüdən qəym kişilərin yaşaddı 5 il azadlıqdan sonra müavinət ömürlük olaraq təyin olunur. Müavinətin ödənişi şəxs əmək fəaliyyətinə başladığıqda dayandırılır. Müavinətin məbləği 180 manatdır. E, müavinətin təyin edilməsi üçün hansı sənədlər tələb olunur? Hal-hazırda bu müavinət hər hansı bir dövlət qurumuna müraciət edilmədən, hər hansı bir sənəd təqdim edilmədən proaktiv qaydada həyata keçirilir. Ermənlərdən Rusiyaya növbəti təşkilə Ukrayna ilə müharibə fonunda dalana dilənən Rusiyaya növbəti zərbəni Ermənlər vurub. Bakı TV-nin məlumatına görə, onlar ard-arda arda Rusiya Dövlət Dumasının erməni pərəst deputatı Konstantin Zatulin və erməni əsli rusiyalı jurnalist Margarita Simonyanın Ermənistan'a girişinə qadağa qoyublar. Simonyana qoyulan qadağanın səbəbi məlum olmasa da, Zatulinə Mikal Paşinyanın yürütdüyü siyasəti sərt tənqid etdiyi üçün ölkəyə giriş qadağası qoyuldu.